20 yanvar hadiselerinin 31. il dönümü ile alakadar bütün Qafqazın şeyhi Hacı Allah Şükür Paşazadə Şərdlə Xiyabanı ziyaret edib. 90-cı illərin acı xatirəsi kimi yaddaşlarda həkk olunan o anları bir daha hatırlayarak şəhidlərə rəhmət diləyib. O dövrdə insanlar yığışdılar, bir oldular, yumruq oldular. Amma Qarabağda 44 gün müharibə dövründə bu yumruq dəmir yumruğa çevrildi. Düşmənlərimizin başına indirildi və biz qələbə qazandıq. Bu qələbə bizim üçün başlanğıcı buradan idi. Və bu günləri mənim bura gələndə hər birini ayrı-ayrılıqda mən yadıma salıram. Uşaqları, anaları, ağlayan anaları və axırıncı qəbirdə naməlum qəbir deyə orada yazıblar. O qəbirdə biz bəzən görürdük ki, göl tapırdıq, əl tapırdıq, çənə tapırdıq. Amma sahibini bilmirdi kimdir. Hamısını burada dəfn elədi. O naməlum deyilən yerdə ki, adı yazılmayıb, axırıncı qəbir. Orada dəfn elədi. Ona görə də bugün Azərbaycan xalqı Ali Baş Komandanın rəhbərliyi ilə və bu qələbəni qazandı və bu böyük bir qələbədir. Bu qələbənin qədrini bilməliyik, onu qorumalıyıq. Amma mən onu da deyim ki, o dövrdə Heydər Əliyev kimi şəxsiyyət Azərbaycanda əgər gəlməsəydi, Heydər Əliyev kimi şəxsiyyət öz müraciətini elədi və mən də buradan o dövrdə fəqət mən tək deyildim. Orada Qafarova, Elmirə Qafarova, Bəxtiyar müəllim bir çoxları xalqa müraciət elədi və öz bugün Sovet dövlətini pislədilər və tələb elədilər ki, onlar öz qoşunlarını buradan çıxartsınlar. Amma çox heyfsləndirəm ki, bu yaxınlarda hələ Qarbaçov ölməyib. Mən bəyanatımda mən müraciət eləmişəm ki, 20 yanvar hadisəsində günah olanlar öz günahına çatmalıdır və onlar cəzab almalıdırlar. Amma yenə də o bu yaxında danışığında iki tərəfli danışdı. Hələ də onun başında, hələ də o ambisiya ermənilər tərəfindən ki, ona necə təsir eləmişdi, bu gün də davam edir. İnşallah qələbə bizimlədir, bizim rəhbərimiz var, azad torpağımız var. İnşallah o torpaqlarda şəhidlər vermiş, onların o şəhidlərin qanı yerdə qalmadı və o yerlər hamısı inşallah məbədlərimiz, məscidlərimiz, kilsələr, sinagoglar hamısı inşallah bərpa olunacaq və mən də dua edirəm ki, Allah Taala bu günü bizə nəsib elədi və bu günləri biz ona görə bilirik ki, mənimlə bərabər həm xristiyan, həm yahudi, həm katolik, dini konfesiyonun rəhbərləri bizimlə bərabərdir. Bu vətən müharibəsi dövründə, hətta 20 yanvar şəhidlərində onlar bizlə bərabər olublar. Onların içərisində ruslar da var, ondan sonra ukraynalılar da var, başqa yahudilər də var ki, onlar şəhid olublar. Ona görə də bu Azərbaycan şəhidlərinə, vətən uğrunda olan şəhid, verilən şəhidlərə Allah Taala rəhmət eləsin. Xatırladaq ki, bugün 20 yanvar hadisələrindən 31 il ötür. Bu münasibətlə səhər saatlarından etibarən vətəndaşlar Şəhidlər Xiyabanı ziyarət edirlər.